heç bir Ramiz Mehdiyevlər, heç bir Rasim Məmmədovlar, heç bir harınlamış məmurlar, kimlərsə, indi mən burada tək-tək yad çəkmək istəmirəm, Azərbaycan müstəqil mediasının, tənqidçi mediasının üzərinə gələ bilməz. Bugün Yasamal rayon məhkəməsində hakim Günel Əkbərlinin sədrliyi ilə jurnalist Zarif Qəlibovun məhkəmə prosesi keçirilib. Məhkəmə prosesi sualla davam edib. Baku Sivil Kampaniya tərəfindən qaldırılan məhkəmə iddiası rədd edilib. Mən əvvəldə dediyim kimi, Azərbaycanda müstəqil medianı hədəfə alıb və bizim səsimizi kəsmək istəyirdilər, azad medianın səsini kəsmək istəyirdilər. Tənqidçi medianın və eyni zamanda ictimai nəzarətin səsini kəsmək istəyirdilər. Çox şükür ki, bundan əvvəlki kimi onların gücləri bu məhkəməyə, əvvəl məhkəmələrə təzyiq edirdilər, gücləri çatırdı. Bax, gördünüz ki, ilk hazırlıq iclası bu qədər uzun çəkə bilməzdi. 2 saat məhkəmə davam elədi və 2 saatdan sonra da 35 dəqiqə məşvərətdən sonra məhkəmə məsələnin icraatından imtina elədi. Biz bunu mətbuatın qələbəsi kimi qəbul edirik. Azərbaycan müstəqil və tənqidçi mediasının qələbəsi kimi qəbul edirik. Heç bir Ramiz Mehdiyevlər, heç bir Rasim Məmmədovlar, heç bir harınlamış məmurlar, kimlərsə, indi mən burada tək-tək yad çəkmək istəmirəm, Azərbaycan müstəqil mediasının, tənqidçi mediasının üzərinə gələ bilməz. Və biz hər zaman olduğu kimi mən sizə də təşəkkür edirəm, hörmətli həmkarlarıma, dostlarıma ki, bu 2 saat ərzində siz bu günün içində dayandınız, məni gözlədiniz, dəstək oldunuz. Jurnalist Əvəz Zeynallı məhkəmə iddiasının rədd edilməsini azad mətbuatın qələbəsi adlandırıb. O qeyd edib ki, bu məhkəmə prosesi digər korrupsiyonlar məmurlara da dərs olmalıdır. Mən təşəkkür edirəm hamıya, ələlxüsus mediyaya təşəkkür edirəm, dostlara təşəkkür edirəm. Gəlib gedənlərə, bizi gözləyə bilməyənlərə təşəkkür edirəm. Mən bir məhkəmə ömrünü məhkəmədə bir 30 ilini keçirmiş insan kimi ən uzun hazırlıq iclasından çıxdıq. Başdan ayağa prosedur pozuntuları oldu. Hakim bizi 40 dəqiqə gözlətdi. Hakim çox zəif hakimdir. Qarşı tərəf iddia ərizəsini hazırlaya bilməmişdi Rasim Məmmədov. Biz bu prosedurlarla, pozuntularla bağlı axşam canlı yayında onsuz da danışacaqdıq. Yenə də danışacaq. Amma biləsiniz ki, bu məsələlər 40 dəqiqəyə yaxın, 38 dəqiqə. Müşavirə otağında 38 dəqiqə qalmaq, dostlar, öz xoşuna olmur. Zəng elədilər, əlaqə saxladılar, ən yüksək dairələrlə əlaqə saxladılar. Bu qərar ən yüksək dairələrdə bu müqavimətin təşkilinə görə verilən qərardır. Yəni, başdan ayağa prosedur pozuntularla keçən zəif bir hakim, Zaur Qəriboğlunu 30-cu cəhddə Azər Qəriboğludan imtina edən bir hakim, Reaksiya TV-nin adını bilməyən bir hakim, Reaksiya TV-nin ünvanını bilməyən bir qarşı tərəf, hüquqi ünvanı və digər ünvanları tapmaq üçün o öhdəliyi az qaldılar, hələ bizim boynumuza qoyalar. Yəni, hər şey bizim əleyhimizə olan bir şey idi. İçəridə müşavir otağında da uzanma, əslində mən dedim ki, bu biraz gözüm su içmir, bizim əleyhimizə idi. Amma bu məsələni mən müstəqil, azad və tənqidçi medianın dirənişi, qalibiyyəti kimi qəbul edirəm. Bu, digər məmurların hamısına bir dərs olsun. Bizlə zor, şantaj, hədə qorxu dilində danışmaq əbəsdir. Hər kəs öz işinlə məşğul olsun. Bizlə zorla danışmağın yeri yoxdur. Biz normal adam kimi gələcəklər, oturacaqlar, qarşı tərəfin argumentini qoyur. Rasim Məmmədov gəlib, Reaksiya TV-də. Qarşı tərəf kimi iştirak eləsəydi, bundan daha çox müsbət hal qazanacaqdı. Ona görə mən müstəqil və tənqidçi medianın bu qələbəsini sizin hamımızın, bizim hamımızın uğurumuz hesab edirəm.